Bərdə rayonunda 1973-cü il təvəllüdlü Teymur qohumu Kəmalı öldürüb. Teymur 22 yanvar 2022-ci ildə saat 17:50-də Vaz 21099 markalı avtomobillə Xaçunçayının Bərdə rayonunun Ləmbaran kəndindən keçən hissəsindəki dəmir körpünün girişində asfalt yolun hərəkətdə olarkən qarşısından həmkəndlisi Kəmalın Vaz 2106 markalı avtomobillə ona doğru hərəkət etdiyini görüb. Teymur, mərhum qardaşı Əlinin 2019-cu ildə rəsmən nikahına xitam verilmiş, keçmiş arvadı Sevinclə evlənərək qardaşının ailəsini dağıtmasından əsəbləşib. O, qardaşının qız övladlarının Kəmalla birgə eyni evdə yaşamasını namusa ləkə kimi qəbul edib, qisas niyyətlə Kəmalı öldürmək qərarına gəlib. Onlar həmin ərazidə bir-birlərinə işarə ediblər və avtomobili saxlayıblar. Teymur avtomobildən ov tüfəngini götürüb və Kəmala atəş açıb. Kəmal aldığı xəsarətdən vəfat edib. İstintaq orqanı tərəfindən Teymurun barəsində Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Teymur, Cinayət Məcəlləsinin 120.2.4-cü maddəsi ilə deyil, Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə təqsirli bilib. O bildirib ki, arvadı Sənəm, övladları Elçin və Mahirlə birlikdə Bərdə rayonunun kəndində yaşayıb. Qardaşım Əli 2005-ci ildə Ağcabədi rayon sakini Sevinclə ailə həyatı qurdu. Birgə nigahlarından 2006-cı il təvəllüdlü iki qızı, bir oğlu oldu. Əli əvvəllər ailəsiylə Bərdə şəhərində yaşayırdı. Daha sonra isə Rusiyada işlədiyi üçün ailəsiylə birlikdə ora köçdü, deyə Teymur ifadəsində göstərib. Təqsirləndirilən şəxs deyib ki, zərər çəkmiş Kəmal onun həmkəndlisi və qonşusu olub, qardaşı Əli ilə birlikdə Rusiyada işləyib. Həmin vaxtlarda Əli ilə Kəmalın yoldaşlıq münasibətləri vardı. Bir-birinə evlərinə gedib gəlirdilər. Qardaşım 2 il öncə Rusiyadan deport olundu və Bərdə rayonuna gəldi. Arvadı Sevinç və uşaqları Rusiyada onun atasının yanında qaldılar. Həmin vaxt qardaşımla arvadı ayrıldılar. Kəmal təxminən 6 il öncə Rusiyada cinayət törətdiyindən məhkum olundu. Təxminən il yarım öncə azadlığa çıxdı. Sevinclə münasibət qurdu, bir yerdə yaşadılar. Qardaşım uşaqları da Sevinç və Kəmalla birlikdə yaşayırdılar. Kəmalın bu hərəkətlərindən sonra onunla aramızda telefonla mübahisə düşdü. Kəmal məni söydü, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxsin sözlərinə görə 2021-ci ildə qardaşı Əli ürək çatışmazlığından ölüb. Əli öləndə Sevinç və Kəmalı günahkar bildim. Kəmal həmin vaxtlarda hətta oğluma da zəng vuraraq bizi təhqir etdi. Hadisədən əvvəl Kəmal deport olundu və Bərdə rayonuna gəldi. Ondan sonra Sevinç də Bərdə rayonuna gəldi. Təqsirləndirilən şəxs deyib ki, 2022-ci ilin yanvarın 22-sində saat 17:18 radələrində özünü təraş etməkdən ötürü kənddən bərbərxanaya gedib. Bərbərxananın qarşısında xeyli adam olduğu üçün qardaşım Elmirə məxsus avtomobilə benzin tökmək üçün yanacaq doldurma məntəqəsinə getdim. Kəndin içərisində şəhid şəkilləri olan yerdə tanımadığım bir nəfər kişi maşına əl elədi, avtomobili saxladım. Həmin şəxs Xaçunçay istiqamətində getmək istədiyini bildirdi. Mən də ora gedəcəyimi dedim və birlikdə getdik. Kəndin çıxışında körpünün üzərində hərəkətdə olanda ağ rəngli Vaz 2106 markalı avtomobillə üz-üzə gəldim. Əvvəl sürücünü tanımadım. Avtomobil geri dönərək arxamca gəldi və qarşıma çıxaraq məni saxlatdı. Sürücü düşüb mənə tərəf gələndə onun Kəmal olduğunu bildim. Mən avtomobildən düşmədim. Kəmal yaxınlaşaraq avtomobildə
aile üzvlərinin olub olmadığını soruşdu. Ona yox cavabı verib getməsini istədim. Mən rəlidə Kamal arxada avtomobili sürdük. Bir qədər getdikdən sonra Kamal avtomobilin işığı ilə işarə verdi, yolumu kəsdi. Özüm və yeznəsi Eldar avtomobildən düşdülər. Mənə tərəf gəldilər, deyə Teymur ifadəsində qeyd edib. Teymur qeyd edib ki, avtomobillərin arasında təxminən 3-4 metr məsafə varmış. Mən də maşından aşağı düşdüm. Kamal gilin mənə çatmağına təxminən 1-2 metr qalmış. Avtomobildə gəzdirdiyim özümə məxsus Winchester tüfəngini götürdüm. Kamal və Eldar çatana da mən də aralı durmalarını, buradan getmələrini istədim. Xəbərdarlıq etməyimə baxmayaraq yenə də üzərimə gəldilər. Onların məni vuracaqlarını düşündüyüm Kamalı qorxutmaq üçün tüfəngdən havaya atəş açdım. Eldar Kamalın göstərişi ilə üzərimə hücum çəkdi. Əlimdən tutaraq silahı almaq istədi. Hətta Eldar kəllə ilə vuraraq burnuma xəsarət yetirdi. Mən də Eldara kəllə ilə vurdum. Eldar əlimdən tüfəngi almaq istəyəndə dartışma nəticəsində tüfəngdən bir neçə dəfə atəş açıldı və Kamal Kamala dəydi. Kamal aymama deyərək atəşdən sonra Eldara artıq mübahisə etməməyi, onu xəstəxanaya aparmasını dedi. Mən özüm də polis şöbəsinə gedərək könüllü təslim oldum. Tüfəngi polis şöbəsinə təhvil verdim. Mənim Kamalı öldürmək niyyətim olmayıb. Hadisə ehtiyatsızlıqdan baş verib, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Gəncə Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Teymur 11 il müddətinə azadlıqdan məhrum edilib.